gelmezden evvel sizlerden xahişimiz, kanala abone olup videoları beğenin ve kanala destek olun. Önceden teşekkürler. Məlim, buyurun siz de öz sözünüzü deyin. Salam, görüşürük. Murad İsmail oğlu, çok sağ ol. Bunları çekirsen, paylaşırsan. Sen böyük bir iş görürsen, kardeş, tarif yazırsan. Hal hazırda Köçəkli kəndində kəndlər üçün abidənin bir növrəsi qoyulur. Kənd cəmaatı əlbir olur. Bir yerdə, sözün bir yerə qoyulur. İstər mantı cəhətlər, istər mənəm cəhətlər, işlər fiziki cəhətlər, iş cəhətlər. Çalışır hamı bir yerdə. Kəndimizdə 6 şəhid var. Onlar üçün hal hazırda abidə qoyulur. Onun bir növrəsi qoyulur. Bu birliyə görə Köçəkli kəndinə təşəkkür edirəm. Çox sağ ol deyirəm. Sağ olun, siz de sağ olun. Çok sağ olun, Ruslan Bey. Aha, buyur Mirza, buyur. Çok sağ olun. İnşallah. Planlarımız var. Burada bir desteğimiz olacak. Hem maddi hem de. İnşallah. Sağ olun. Siz de. Buyur. Bak, bir daha şöyle diyeyim. Ben bir daha var. Ha ha. Erşat Bey buyur. Stop. Sağ olun, çok sağ olun. Burada kalbimiz de var, kömeğimiz de var, kömeğimiz de var. Çok sağ olun. Geç ailesinden her aslan birisi olsa burada şikayet edeyim. Allah'ım sana sağ olun. İnşallah ben sen de miydim? Çok sağ olun. Çok sağ olun. Heydar Bey. Sağ olun. Sağ olun. Xeyrə işin biz görürük. Çok sağ olun, teşekkür ederim. Buyur Elşen kardeş. Amin inşallah. Bizim üçün de burada şahitlerimizi Allah bir daha da hatırlasın. Yani onların abdesini burada çok sağ olun, bir daha yorulmaz.
Çok sağ ol kardeş. Sağ ol. Arkadaki kardeşin tükanıdır. İnşaat mallarına. Sağ ol bir. Ha, inşallah bir iki kelime sizde bir nam ver. Bəli, elədim. Elədim. Tarix boyu yaşatmaq, yəni tanışmamaq üçün, onlar üçün dinləri abidə uzatmaq üçün. Abidənin beton çəkmə mərasimi deyil. İnşallah ardı gələr. İnşallah, inşallah. Yəni bizim üçün canından keçən insanlar üçün ən azından bunu eləyəcək üçün. Elədim. Bu gün burada olmaqdan götürsünüz. Şəhidlərimizə bir daha Allahdan rəhmət diləyirəm. Məkanları cənnət olsun inşallah. İnşallah bizdən sonrakı nəsillər də onları unutmaz. İnşallah. Elə Allah rəhmət eləsin. Allah məkanlarını cənnət eləsin. Amin inşallah. Çox sağ olun. Canım, sağ eləsin. Sağ olun. Sağ olun. Allah şəhidlərimizi rəhmət eləsin. Allah şəhidlərimizi Allah şəhidlərimizi. Amin inşallah. Onların Təbii ki. Buyur, Loğman əmi. Amin inşallah. Amin. Loğman, bir dənə bəsdir. Şəhidlərin sayəsində qanı bağlı. Elədir, elədir. Allah ordumuzu qorusun. Amin inşallah. Deyilənlər kimi bu iş bizim kəndin tiflə işidir. İnşallah. Həmişə belə oğurlu, bizi işlər inşallah kəndinə görsün, necə də görür. Allah burada işləməyin canını sağ eləsin, Allah sənin də canını sağ eləsin. Sağ olun. Tarixdə qalacaq inşallah, bu da bir tarixdə qalacaq. Alim qardaş. Allah bizi canını sağ eləsin. Amin inşallah. Sağ olun, çox sağ olun. Satır. Yani biz de bunu eləyirik. Sən bizə də yani en azından sağ olsun elə bir uşaqlar. Sağ olun ki, siz de sağ olun Seyyidlər. Çok sağ olun. Haqqı. Bu da balaca işdir. Yani onları qiymətləndirmək, onları dəyər vermək. Düzdür, mən özümdən deyil. Mən bilirsən, bilmirsən. Birinci Qarabağ müharibəsində olmuşam. Allah canınızı sağ eləsin. 5 il olmuşam. Həni canım. Bəli, Allah canınıza sağ olsun. Yani mən onların orada nə keçdiyim mən də bilirəm. İsmətində onların şəhidlik var idi, bizim olmadı. Gene məsləhət Allahındır. Bəli. Bəli, oradakılara Allah rəhmət eləsin ölənlərimizə. Onların yaxınlarına, əzizlərinə Allah səbir versin. Yaralandıqlar Allah şəfa versin inşallah. İnşallah. Sağ ol, sən də bunu yaddaşlara vurursan sağ ol. Sağ olun, çox sağ olun. Burada zəhmət olanlar. Borcumuzdur, borcumuzdur. Zəhmət olanlar Allah sağ olun. Sağ olun, çox sağ olun. İşte kimin əməyi varsa Allah yəqin ki, Allah Allahın dəftərində onları da sağ olun. İnşallah, inşallah. Sağ olun. Xəbərə keçməzdən əvvəl sizlərdən xahişimiz, kanala abunə olub videoları bəyənin və kanala dəstək olun. Öncədən təşəkkürlər.